Bismillahir rahmanir rahim. Salatun ve salamun ala Rasulillah ve ala alihi ve sahbihi ve men vela. Celaluddin Suhiyyet rahmetullahi aleyhi nin Halifele Tarih namlı kitabında biz Abbasiyaların 35-ci halifesi Az-Zahir <laughs> bi Amrillah degan halifenin hayatı ilə tanışımız əmde bu adam Hicriye 622-ci ildən Hicriye 623-cü ilə qədər indi 1 il qətmiğan ahvalasında hökmət bəşdə oltdığan ismi Muhammad ibn Nasir ilə dinilə ya'ni oldingi halifa an nasr lidinilani o'g'li bo'ldi ismi muhammad kuniyasi abu nasr bu zat besh yuz yetmish birinchi yil tug'ilgan dadasi shu oyat vaqtilam bu odamni valiahdi qilib belgilagan dadasi o'lib ketgandan keyinam um, halib bo'la oladi beligandam shu vaqtida yishi e, ellik ikki yosh kan boshqalar bu adamga debdida de,

uzunjiq bir ish qilib umrim oz qolgan adam demakchi bu kinoli gaplarmii leke şunda bo'lsina bu adam odam yaxshi muomil qilgan bani kechirim qilgan shu davlatniki zulm istamlarni yo'q qilgan davlatniki moliyasini xalqqa tarqitib magan mana bu masalani abu shama degan tarixchi o'ziniki kitobida bayon qilib o'tgan Əbu Xalid ibniki adaletni yaqlışı haqqında İbnül Əsir deyilən tarixçi özün Əl-Kamil fi't-Tarix adlı kitabında mundaq deyib. Əz-Zahir bi'amrillah Xəlifə Buğə vaxtında adaletni yaqlığan, ihsanni özünün bir nəmunu bəlgəz kılğan adam dedi. Hətta bu iş ki Ömərnin dövrdəki siyasətni qaytı bərpa kılğan adam

u bu egallaydigan masalan bir ish qoyinib ketganda sqa desa yanglab o'ttirib qo'ygan bir qism siyosatlarni bu odam yo'qotgan mana bu song'in bo'lmog'idek buniki yaxshi ishlar ko'p dedi masalan jumladan Iroqdagi bir ba bir rain borda buyadan burun 10 ming dinarlik molosul chiqadi ekan b irj boshqa narslar Насыр халип оға вақты да маңында Бір жылды 80 мүл динар аға. Бұл бәқубаның ке айлысы халықлары қақшыған бұн алды. Кешірім қисанды. Бұны захир бұны дәсіліп қиқыражы қайтып оған. 80 мүл динарыны, да өрдік, 80 мүл динарыны әмелдің қалдырып, бұрың қи 10 мүл динар аған дегенге. Бұл пұқырақ шағырыдыған бір адам

құрағы көйіндіған, қалқы көйіндіға адамдыға мұшында болды. Бұл адамның кен адалеттедің яна амбаның тарасы бақында, амбаның тарасы жыңлыға вақтыда, мәселен, ерім қират көпрекке Бұл қақты алыдыға вақтыда. Алыдыға вақтыда, ашыныңыз алыды екен, қаққы бәге вақтыда, қалық ұттыр базарда, Муамыл қылдыған мейзанды жыңды бердіке таразды. vazirgə padamın xətti çıxan. Bu xəttdə vaylun lil mutaffifin, yəni cında, mizanda kambərtlik vay deyilən ayət. Bunun da yana yəni, manda manda manda, manda əvvəllər bu olubdu. Ambanın tarazı, axı xalq cəmiyyətində puqralar bazarı muamil qıldığı tarazın özü olsun. Yəni ambanın ayırım sədinin ayırım bomsun deyilən. Bu çöngə məsələ bu. Sonra ular xəti zibdidə padşaha Ва бұл зор пәріқ ба бұныңда өткен жыл біз есалыған тоқ 35 мүн динар бұға дегендікен Әшу жауап қайттуға адам дәрхал инкар қылып Әбі адам Әліғі 35 мүн динар кен 350 мүн динар босымы бекі бұл кеппан деген Мана Ө сиясетті құданы мәркез қиға адам

турмуша кiriп калган аdamlarni бошаткан uан башка qазига он миң дiar puл aiп кыйынчылыкыба түрмөдөн чыq алган адамlaргa күні ген quрbon neiт күнi kechda уламаларга yaxshы салиh әvлияларга yuz миң dinar pul nt qilib taqаткан bu damga shu vaqtda бoshqalar дегеn bu

Bu adamninki uyda, şu sarayda həm də şu çöngdək buludda həm də minlığan xaççəkli baxəndə ağzı açmayan piçti ilə nəməşə açmıla deyə sual qoyanda e, aytdımız yox. Həmsisi şu qeybə şikayət, başqalarını çaqırdıqan, töhmət qıldıqan əştə gəplər deyil. Mən bu İbn Əsirninki El-Kamil fi't-Tarix adlı kitabında bəyan qılınan məsələ. İbnü'l-Cəvzinin nəvrisi mündaq deydi. Ambar qırğa vaxtında xidməti mündaq deyildi. Amdı da. silnin zamanıdır gəldi xalifa alələri. Ambar belə qraq dolsunmı ki etsə, ambarı biz 93 üçün sanmamğan. Bəlkə Allah yoludı xeyr səhavət qılış üçün sağamız bunu. bu mol dunyo to'plash degan sodiyaning ishi siyosatchining ishi emas legan qandoq bir siyosatchi bexil bo'ladi ekan och ko'z bo'lad ekan buni siyosati xaliqqa bad siyosatchiga mard bo'lash kerak bizyi qasng mard dunyoda utuq qozongan cho'g siyosiy ularning hammasi ajoyib mardg elgan bula ibnu vasil degan ulamo shunaqa Adaletni bərpa edən, boycnu əməldən qaldıqan, kişilər üçün açıq-aşkara görünən, e, əmliyə e, də dözə bilən nadir görünətli dedik kişilər. Bu zət Allah rəhmet qəlsun, Hicriə 623-cü il Rəcab ayının 13-ü lap getdi. Demək, bu adamın xilafət zamanı 9 ay bir neçə gün davam etdi. Demək, bu adamınki axirə qəhayatı nəyət gözəl

Bu adam öləb getdiyi vaqtda şu yılı isqitim ayı tutulğan. Dämdi. İbn Asir şunaq daydı, dämde. Bu Nasrullah ismlik bir adam boz kerek, yəni İbn Asir Nasrullahın ozuruğa Məvsildən bir elçi gəbtidə, təziyyəhətnə elib bunuda. Bu xəttnə bir şey munda qızılğan. Keçi gününüz gün nəm boğon do? bular yani uzr bayon do, demaqchi bo'lgani bu kech kunduzniki o'xshamaydigan hodislar yuz beryottii ko'p bo'o uzr bayon qilmaydi, yani nim bo'lganligini bildirmaydi dedi bildiramaydi tili yo'q quyoshning, oyini yoki kechini kunduzniki bu bir kinoyali gaplar ya'ni bu ishning ayt ko'p bo'lganligini ta'kidlayapti bu orqali. bu quyosh vu oila bu tutilmaydi tutilmaydi o işkisin üçüncü isim yok kapıp gitti dedi. Demek ki bu oğun ne? Yani bu adam ne? Kuyaş kokşatkan, ay kokşatkan. Fe ya vahşeti dünya ve kânet eniseten ve vahdete men fîhâ limesre'i vahidi. Ey garip dünya, biz gibi bir ülpetlik dünyaydın, garip bop gittin. Bir adamın ölümüyle biz yiganı garip bop gittin. Diyen gibi oldu bu hem de. Bana bu Məsləhətdə bəyan qılınan kişi də kişi Məvlana İmam Əz-Zahirüddinə Əz-Zahir bi əmrillah Əmirul Müminin. Ə, Allah təala bu kişinin vilayətini rəhmat qılıb bərgən olumları deyibdi. Mana bu xət, bu xətni İbnül Əsirin qışığı gəlgən ikən bu xət. Yəni ki bu İbnül Əsir Nasrullah deyilən kişi Məvsilin hakimi tərəfindən elçi olub, şü təziyyə xəttini ətkəyən. degan gapkan moyinmasamda de bu damni quyoshga o'xshatgan ya'ni quyosh va oy tutilmaydi deb bula uchinchisi yo'qolib ketdi yani, u bo'smishu halib shu demak endi bu o'ttiz beshinchi halifa to'qqiz oydan hokimiyat tutib dunyodan ayrilibdi lekin bu kishiniki yaxshi nom qolibdi dodisi ellik yildak hokimiyat huquqni tutibdichn tutqan bilan bu damnikiu nachar qilmishlar qilib qolibdi وصلى الله على نبينا محمد وعلى اله وصحبه اجمعين